maraqlısınızsa suallara keçə bilərik. Hə, okey, keçək. Mən yəni birincisi bloggerlikdən başlamışam. 1 milyon 200 poz Google və ikinci platforma Instagram. Yəni birinci Instagrama keçdim, sonra bloka salındı, silindi. Sonra keçdim ikinci akkauntu elədim. İkinci akkaunt uca az yığır, yəni birincidə. Birinci və niyə blok olmuş? Çünki adam, yəni bir proqram var idi. Mən istədim oraya girəyim, görəm onlar neysə artırmalıydılar, neysə biri bir şey eləmədi. Mən də yazdım şifrəmi, hər şeyi. Orada da post başqa post idi və ona dostluq yox idi yəni. Və o sonra başqa adam girdi, onu sındı, yəni başladı silmək şəkilləri, sonra cəmat uca atdı. Yəni niyə onu edirsiniz və onlar sildilər səhifəni, bonusu getdi, Instagram sildisi. 14-cü yanvar, 160 nömrəli məktəbdə oxuyuram indi, klassik gimnaziyada. Doğulmuşam Rusiyada, Nizhni Novgorod şəhərində, sonra köçmüşəm Moskvaya, oradan da Bakıya. Hər mükafat adamı amiləşdirir və hər mükafat yəni görülür, hər adama görülür və bir auditoriya kimi təşəkkürü bildirir və yəni mən bu awards-a gedəndə bilmirdim necə keçirilir, çünki başqa awards-da olmuşdum, başqa Moskvada da bu isimdə, amma Azərbaycanda bu birinci dəfə idi. Belə böyük awards-da iştirak elədim, ondan sonra başqa tədbirlərə, eventlərə getmişdim, amma bu birincisi idi yəni. Awards baxışı da az olacaq, amma Rusiyada awards-da iştirak eləyəndə digər yəni başqa jurnallar da gəlir, qəzet, hər media, mass media gəlir və baxır, soruşur yəni. Burada da var, amma çünki ölkə balacadır və yəni bu balaca əhalidə biraz çətinlik gətirir. Soruşurlar da direktə yazılar və bu haqda mən demək istəyirəm. Birincisi, gərək yəni kontent hazırlayanda bir maraq gətirəsən. Yəni elə maraqlı olasan, ki, adam səni qulasanda, baxanda nəyəsə görə baxsın. İkincisi, bir produkt olmalıdır. Yəni elə belə çəkin, video qoyun, yox. Mənası olmalıdır 100%, çünki mənasız heç bir şey əldə eləmək olmaz. Üçüncüsü, gərək tədbirlərdə iştirak eləyəsin və adamla, auditoriya ilə münasibət qurasan. Yəni, münasibət qurmadan auditoriya ilə danışmaq olmaz, görmək olmaz onlar nə istəyir səndən. Ona görə sən yəni, approach keçirdə bilərsən Instagramda, storiesdə və başqa yəni, real tədbirlərdə iştirak eləyə bilərsən. İkinci blogger, çünki bloggerlikdən başdan belə böyük rəssam saymıram özümü. Prosta mən Instagrama belə sual, orada sual təqdi var. Sual, cəmal sual verəndə sən istəyirsən neysə dalında bir fon olsun da, yəni. Və ona IT sahibən işləyə bilərsən, dizayner, Photoshop, CorelDRAW və IT, yəni rəssam kimi. Mən də boşladım proqramları öyrənməyə, yəni maraqlı oldu. Başqa nə idi? Başqa... Musiqi sayım, yəni daha doğrusu bir albom çıxıbdır, indi ikincisi çıxacaq, 14-cü yan var. İkincisi... Razdvayın. Yox, elə bir, mən fikirləşdim hansı gün bıraxım və fikirləşdim ki, ən çox auditoriya bugün yəni toplaşan, ona görə bugün fikirləşdik və yəni Razdvayınya mən bura gələndə hazırlaşırdım və yəni baxdım, bildim ona sual olacaq və baxdım o Azərbaycan dilində nədir və Privodo tərcüməsi olmadı, ona görə deməliyəm Rızbəyəniyə və o albomun adı belədir. 3 tərmə axımdan ibarətdir, balaca bir albomdur, amma belə maraqlı bir özümün fikirlərimi birincisi sevirəm yazmaq, bir də belə cəmiyyəti maraqlandırır, indi teenage, yəni necə adam yaşayır, indi belə daha doğrusu cəmiyyəti maraqlandırır, bir də trend kimi, bir gün mən bu rənglə yaşayıram, ilə belə layihələr olanda
hə, iştirak edirəm, amma daha doğrusu elə bilən mən şəkil qoyuram və ən çox tədbirdə iştirak elədiyimi qoyuram. Tədbirlərdən yəni? Hə, tədbirlərdən. Belə oxuyan, indi biraz hamı oxumaq istəyir, yəni biraz çətinlik o gətirir. Çətinlik yox, prosta hər adamın elə çox olur, oxuşarı olur, biraz çətindir tapmaq o marağı. Amma Azərbaycanda var oxuyan adamlar, belə mən çox Azərbaycana baxmıram, daha doğrusu indi hər baxanda Türkiyədir, ancaq Azərbaycan azdır. Belə Azərbaycan, mən baxmışam, işte, Rusiyada nəyəsə çıxanda, Rusiyada başqa ölkələrdə onlar bura gəlir biraz gec və например, linkləri, bandlink məsələn, proqramları, başqa proqramlar bura gəlmədi. Mən onu işlədirəm, ona görə bu yəni, plus gətirir. Belə. Amma tak, mən belə çox izləmirəm. Yəni, başqa ölkələrdən ancaq var kimisi izləyirəm, o da aparıcı belə çox. Balaca aparıcılar hansı telekanalları tazatdır Rusiya. Hə, mümkün onu da qulaq asıram. Kseniya Sobchak var, o daha doğrusu xoşuma gəlin, üzv danışır. Yəni, şov aparıcı belə bir baxıram. O çəkilirdi, yəni elə belə mən getmişdim Rusiyaya və maraq gəldi, işte, belə bir proyekt hazırlamaq olar. Çünki hamı yazır onlardan, amma video yoxdur. Video produkt, bu da mənim birinci produktum oldu Instagramda və böyük baxılışlar yığdı. Sonra Bakıda, yəni fellow elə proyekti çox soruşur, yəni necə biri video az yığır, biri çox yığır, o elə olmur, ancaq rekomendə düşəndə yəni baxılır. Çünki adam yoxdur bir də oturub ona baxan, bu balaca bir dəqiqəlik videolardır. Sonra başladı wallpaper, yəni aboylar çıxmağa telefon üçün və belə produktlar. Sonra da Fellow Baku, yəni çünki Bakıda yaşadım, fikirləşdim ki, onu Bakıdan da göstərə bilərəm və uca burada motivasiyadan yox, başqa sahədən, yəni adamlardan hansı Azərbaycana bir böyük musiqi də var, например, Muslima Qamayev var idi, çox yazıçılar, hə, çox adamlar, yəni başlamış Mirzə Şafi Vazeyx, Füzuli, yəni çox adamlar orada bir nümayiş almışlar, sonra da biz fikirləşdik ki, bir maraqlı musiqi götsək, onun üstünə qoysaq daha maraqlanır. Bakı jurnal, hər jurnal çağıranda, yəni bir onlar bir jurnal göstərmək istəyirlər, necə bu düzəlinibdir və baxırsan səhifələri, yəni hər jurnal niyə mənim Bakı jurnalı ilə xoşuma gəlir, başqa jurnallara da deyəcəm. Çünki Bakı jurnalında daha ətraflı və başqa ölkələrdən yazılır. Siyasət toxunmur, ən çox xoşuma gəlir. Yəni incə sənət haqqında hə. Bir də başqa ölkələrə də gedirlər. Çox qəşəng şəkillər olur və illüstrasiyalar. Ən çox bəyəndiyim Bakı jurnalında storiesimdə də göstərirəm. Amma belə yəni Nərgü jurnalı var Azərbaycanda. Orada da maraqlı, mənə xoşuma gəlir. Necə? Çünki Baku maqazinin bir çatışmayan xüsusiyyəti var mənim üçün. Onlar bağlıdır yəni cəmaət üçün. Sən ora yəni belə qoymurlar heç nə sosial şəbəkələrə, heç ara qoymurlar. O qalır ancaq onların içində. Və amma Nərgizma jurnalı yəni maqazin hər storiesdə qoyur maraqlı swipe-lərlə sən baxa bilərsən və hər bir platformaya uyğun bir məqalələr hazırlayır. Bu mənə maraqlı gəlir. Alive, yəni ingilis dilindədir kitab, ingilis dilində şeylərdir hamısı. Bu şeylər daha doğrusu, yəni belə mən ingilis dilinə gedirdim bir kursa. Və kursa getdikdən sonra mən belə fikir gəldi ki, yazmaq olar ingilis dilində, çünki Azərbaycanda yazan var, indi sosial şəbəkələrdə də görürəm. Çox adam olmur, amma belə oxuyanda maraq olur, çünki bizim çoxlu yazıçımız da var, amma bu mənim yanı, mən demirəm, böyük bir produktdur, prosto özüm üçün yazırdım. Və, və hər 150-dən çox səhv eləmirəmsə, yox, tiraj yox, bu online kitabdır. Çünki tiraj, yəni ancaq Rusiya onu bölüşmək üçün, mən Azərbaycanda yaşıram bu, hə, yox, audio deyil, yəni e-book.
hər şey versə də var, amma mən Azərbaycanda yaşayıram, Rusiya bunu çətinlik etmir. Azərbaycanda da digər mağazalar var, Librav bildiyim üçün Baku Book Center. Baku Book Center təzə açılmışdı, mən onu düzəldən də hələ yox. Ageware bu birinci shop. Yəni cəmaət yazdı ki, belə bir maraqlı birinci Rusiyada gördüm onu. Bloqerlər başladılar öz shoplarını açmağa. İndi o doğrusu heç 3000 olmayanda bloqerlər də açdılar bunu. Bu bir maraqlı mağazindir, amma bu onlayndır. Yəni şey real yoxdur. İndi fikirləşilir real olsa da bir balaca mağazinlərdə olar. Çünki real olaşmaq biraz çətindir. Amma onlayn da var. Çətinlik gətirdi bir sayt açmaq. Bir də saytda hər təzə gələndə, bir təzə məhsul gələndə onu ora yerləşdirmək biraz çətin gəlir. Çünki asan görmü proqramlaşdırma sahədən də. Bir də şəkil, sonra onu yazmaq. Albom çıxır. Bu mahnı albomu 3 dənə mahnıdan ibarətdir. Mood video olacaq. Yəni mood video hazırlanıb durur. Qalftonu qoymaq. Yəni bir videodur. Üstündən düzəlinibdir. Mahnının yəni karaoke üçün versiyadır. Bir mahnıdan mood video. Çünki çox vaxt aparır. Yəni düzətmək heç tez deyil. Bax, belə. Yəni yaxın vaxtlarda ancaq bu. Çünki başqa tədbirlər var. Yəni onlara da hazırlaşmaq lazımdır. Var böyük, yəni hər yanda var, Apple Music-də, iTunes-də, Yandex Music-də, digər sahələrdə var. Вообще dil bilmək lazımdır, çünki mən özüm Moskvada yaşayanda dil öyrənirdim və dil olmasaydı mən başqa jurnallarla məsdaşlıq edə bilməzdim, çünki mən ingilis dilində danışıram və çox jurnallar ancaq ingilis dilində yazır. Çünki Azərbaycanda 2-3 jurnal var, Baku, Nərgiz, bir də Butik. Amma başqa ölkələrdə daha çox jurnal var və ingilis dilində daha özündən danışmaq olar və ingilis dili çox yəni bilmək lazımdır. Ne tolka ingilis dilini, yəni başqa, mən məktəbdə alman dilini də keçirəm. Rus sektorum, rus dili, istəyəsindən Azərbaycan dili. Bir an. Deyir, stotibə, niyə mən onu eləyirəm, niyə mən... Mən fikirləşirəm ki, yəni hər bir insanın plusu da olur, minusu da olur, yəni bir adama yəni yaxşı baxsalar 100% o maraqsız olar. Ən yaxşısı da yoxdur adam hansı qalır yəni belə yəni mənfini də demir, müsbəti də demir. O pis, o nə var pisdə, amma məndə o yoxdur. Hə, o məndə ilə yəni cəmaatın kommentlərini oxuyuram. Cəmaat çox vaxt bir şeylər yazanda fikirləşir, mən oxumuram, oxuyuram. Burası da cavab yazmayanda, siz nəyəsə pis yazmışsınız, mən onu silmirəm, qalsın. Yəni, öz-öz baxın, mən onu silmirəm. O, az olub da silmişəm, yəni o da ucu çox pis, yəni keçibdi, hə, söhüş, nəyəsə təkir, hə, olanda, onda hə. TikTok-a münasibəti necədir? TikTok, mən özüm çəkmirəm. İndi yox, daha doğrusu yox. Özü bir həftədir çəkirəm, amma mən yox, mən birinci dəfə başladım. Yəni heç nə alınmırdı, çünki mən başa düşmürəm necə 15 saniyə ciddi bir şey nəyisə çəkmək olar. İçin bu Azərbaycan TikTok-u biraz yəni necə deyim? Yaxşı çıxsın. Biraz yəni maraqsızdır deyil. Bir böyük tema yazılmır. Çünki başqa ölkələrə baxanda orada cəmaət nəyisə eləyir. Yəni elə ən az da Amerika baxsan, paraşutdan yəni atdılar özün. Yəni bir maraqlı şeylər. Hə, maraqlı şeylər elə, amma bizim ölkəmizdə belə ancaq oxumaqdır. Ona görə mən onu ciddi görmürəm.
idarəçilik o da var. Onu da istəyərəm, amma yəni fikrim yox, amma belə maraqlı bir hobbi kimi onu eləmək olar. Baxır hələ nəyin, o da var. Baxıb başqa ölkələrdən də baxacaqlar. İndi baxırlar, mən baxıram işte, depozitim, mən özümün statistikamı girəndə Gruziyada var, yəni Gürcistan var, Rusiya var, sonra Türkiyə var. Türkiyə indi çoxalıbdır, bilmirəm niyə, amma Türkiyədə var. Mən türk dilini bilmirəm. Hə, belə, yəni başqa bizim baxanda mən elə gəlir, ən çox Türkiyə baxır başqa adamlar, yəni Azərbaycan və Türkiyə. Bir də güc. Elələr olur, hə, maraqlı olur. Yəni baxıram. Var da, yəni istəyirəm. Hə, var. Çox vaxt tədbirlərdə iştirak eləyirlər, eyni şey qoyurlar. Məndə də ondan oxşarı olur, ona görə elə çox vaxt baxmıram. Maraqlı gəldi, çünki hər sayt, yəni özünün, yəni hər sayt özünün bir marağı olur. Çünki girirsən olsun başqa saytlar, jurnal, hər jurnalın özünün bir stilistikası olur və incəsənətin stilistikası ancaq incəsənətdən o da maraqlıdır. Çünki başqa saytlar da ancaq infodur, başqa hər sahədən bu, yəni maraqlıdır incəsənət. Bir də bu YouTube kanal, çünki Azərbaycanda YouTube kanalı yoxdur. Bu, mən YouTube kanalı da mənə göstərdilər və YouTube kanal, yəni Azərbaycanda bu az göstərilir və bir təzə çıxıb da nəyisə şovdur, YouTube-da başlayıblar çəkməyə. Bu da maraqlı bir layihədir, çünki başqa...